Hə, Rəsi. Salam demə. Sağ ol, sən nə tərsən? Salam demə. Hə, evdəyik, evdəyik. Gəl. Yenə Qasım salam. Oldu. Öpdüm. Partlayardın da məndən bir dənə salam deseydin ona da. Heç sənin bu gəlişin mənim ürəyimcə olmadı. ha. Parisin qıraqda yaşadığı qadın. Qaqa sən ailə sənin üçün oyuncaqdır. Rəsmiyyət sənin üçün yiyəsizdir onun üçün. Ağlını başına top elə, eşitdin ha? Ora sənin qaz yiyəm. Qazı niyə kəsin? Ürəyimə qaz nəsə uçmuşdu, dedim bu kəsə yiyədən. Qızlarımızı bəlkə yaxşı olar, bəlkə düzələr sözünü öyrətməklə əksinə onları bədbəxt edirik. Atam bilsə ki, mən boşanmaq istəyirəm. Məni evladlıqdan siləcək. Abur həya pulla deyil ki, gedib dükandan alasan. Əldə 5-10 manat pul gəlib elə bilirsən dünya sənindir. Məmməd Araz bilsən nə deyib? Deyib dünya sənin, dünya mənim, dünya heç kimin. Yayımın baş sponsoru Bizon, xüsusi sponsorlar Qardaşlar Mebel, Rosco Halal məhsulları, QX Məişət Texnikası, sponsorlar Oxu Tədris Mərkəzi, Permalit boyaları. Kənd havası şənbə günü saat 20-də Xəzərdə.